Bismillahirrahmanirrahim. Ve bihi nestaîn innehu hayrun nasirun ve mu'in. Ve sallallahu ala seyyidina ve nebiyyina ve alihi't-tahirin. Ve lanetullah ala a'da'ihim ecmaîn min el-an ila likâ-i yevmiddin. Nehmeduhu ve nestaînuhu. Allah Teala ibadet itaatimizi kabul etsin. İnşallah bizi beğendiği bendelerden karar versin. Söhbətimiz mömində olan sifətlərin barəsində idi. Dedik, 8 dənə sifət mömində xasiyyət olmalıdır. Onun imanının kamilləşməsindən ötürü və kamil mömin kimi qama çatmasından ötürü bu xasiyyətlər və bu əməllər onda lazımdır. Onlardan 4-ünü demişdik, 5-incisi də budur ki, la yazdımul əda. Bunun xasiyyətlərindən də biri budur ki, hətta düşmənlərinə belə zülm eləməz. Dosta zülm eləmək heç ümumiyyətlə bu fikir və bu düşüncə olmamalıdır. Hətta səbəbsiz yerə düşmənlərinə də nə eləməz? Zülm eləməz. Düşmən burada ümumi mənadadır. Yəni, onunla zidd olan, onunla düz gəlməyən, onunla həmrəy olmayan, bir də ki, elə həqiqi düşmən. Və bu, bunların heç birinə zülm eləməz. Yəni, həqiqi düşmən ki, bundan din düşmənidir, ondan əqidə düşmənidir, ya məsələn, torpağın işqal eləyib, haqqı nədir, onu cavabını verər. Haqqı nədir, onu əda eləyər. Ondan artıqını eləməz. Ümumisini də götürəndə, yəni, bu, ədalətlə rəftar eləyər və o, Allahın razılığından artıq, Allah nə qədər icazə veribsə, ondan artıq ona qarşı heç bir iş görməz. Zülm özü çox ağır günahlardandır, böyük günahlardandır. Hətta şirkdən də böyük günahdır. Çünki Həzrəti Loğman öz oğluna vəsiyyət edəndə Qur'an-ı Kerim buyurur ki, Ya bu nəyə la tuşrik billah, oğul şərik qərar vermə Allaha, innə şirkə lə zulmun əzim, şirk böyük zülümdür. Yəni, şirki zülmü oxşadıb, zülmü şirki oxşatmayıb. Yəni, zülm şirkidən də böyük bir dənə günahdır Allah Teala yanında. Ona görə Hafizin bir beyti var, deyir, Asayişi duqiti təfsiri indu hərfəst. Bu iki dünyanın asayişi, əmin-amanlığı bu iki dənə sözün təfsiri iləndir. Badustan mürüvvət, badüşmənən mudara. Dostlarla gərək mürüvvətlə keçirəsən, düşmənlərlə də mudara eləyəsən. Yəni, bayaq dediyimiz kimi, haqqı nədir, onu əda eləyəsən. Haqqı nədir, o cavabı verəsən. Allah Quranda deyir ki, əl-eynu bil-eyn, məsələn, ən-ənfu bil-ənf. Nə eləyibsə sənə, sən də onun müqabilində eləyə bilərsən. Ondan artıqını eləyəməzsən. Düşmənlərlə mudara eləyəsən, keçinəcəsən. Dostlarla da mürüvvətlə, fədakarlıqla, nə qədər belə Allah bəyənən iş görsün dostun müqabilində, onun da yeri var. İmam Baqir əleyhissalam da buyurur ki, Əz-zulmü fid-dünyə, huvəz-zulmatü fil-axirə. Hər bir əməlin özünün nəticəsi və təsiri var. Heç bir iş, heç bir əməl nəticəsiz və təsirsiz döyür. Bir dənə, məsələn, yarpaq ağacdan yerə düşəndə onun iki dənə təsiri olur. Bir, ya ağacdan bir dənə yarpaq azalır say cəhətindən, bir də yerdə bir dənə, belə deyək də, zibil, çöp, ondan sonra lazımsız bir şey kimi orada özünü göstərir. Götürmək lazımdır, təmizləmək lazımdır, atmaq lazımdır. O cümlədən də insan əməllərində təsirsiz heç bir şey yoxdur, nəticəsiz heç bir şey yoxdur. İnsan hansı bir əməli eləyirsə, onun müsbət və mənfi təsir və nəticəsi vardır. Yaxşı əməl olsa, yaxşı nəticələnəcək, yaxşı təsir qoyacaq, pis əməl olsa, pis nəticələnəcək və pis təsir qoyacaq. Bu, bayaq buyurduğumuz yarpaq misalından fərqli olaraq, insan əməlində də iki dənə təsir və yaxud neçə dənələrlə təsirlər ola bilər, dünyada və ahirətdə. İnsanın əməllərinin nəticəsi dünyada da ola bilər, ahirətdə də ola bilər. Həm dünyada ola bilər, həm də ahirətdə ola bilər. Ola bilər insanın bir dənə əməli neçə dənə nəticə versin dünyada və neçə dənə də nəticə versin ahirətdə. İndi
Həzrət ki buyurur, əz-zulmü fid-dünya və zulmatü fil-axirə, bu nəticələrinin birindir. Təkcə bir nəticəni deyir. Deyir ki, dünyada edilən zülm ahirətdə baş verəcək zülmətə bərabərdir. Yəni, dünyada kim zülm edirsə, ahirətdə qaranlıqda olacaq, zülmətdə olacaq. Ən böyük əzablardan biridir ki, Qur'an-ı Kerim onlara nədir işarə edir və nəhşi ruhu yevməl qiyaməti əma. Ola qiyamətin günündə kör məşhur eləyəcək, yəni zülmətdə olacaq, heç yeri görməyəcək. Və ləhum məişətən zənka, onun çox cansıxıcı bir həyatı, yaşayışı olacaq orada. Bu zülmün ahirətdəki nəticələrindən biridir. Amma dünyada da zülm çox böyük nəticələr verir. Necə o yarpağın misalında bir ağacdan yarpaq əskilirdi, bir yerdə çöp və zibil çoxalırdı. Dünyada da zalımın elədiyi zülmün həddindən artıq nəticələri olur. Amma ahirət nəticəsi zülmatdır. O zülm kimisə çörəksiz qoyur, kimisə susuz qoyur, kimisə atasız qoyur, kimisə qardaşsız qoyur, kimisə ərsiz qoyur, kimisə oğulsuz qoyur və başqa-başqa mənfi nəticələri bolluca hamısı da bir yerdə ahirətdə gəlib zülmətlə nəticələnir. İndi kimsə elə fikirləşər ki, ahirətdə zülmət, yəni hədə bir dənə nəticə yox. Elə bütün ahirət əzablarının hamısı o zülmətin içindədir. Hətta onlar möminlər üçün qışqıracaqlar, fəryad eləyəcəklər ki, Diyanun, hətta Nəqtəbis min rurikum, Diyanun biz sizin nuruzdan biz də istifadə eləyək, ya o beşdin suyundan verin biz də içək. Cavabları bu olacaq ki, Allah bunu sizə haram eləyib. Allah bunu sizə qadağan eləyib. Ən böyük onların əzabları da o nuru görəcəklər, istifadə eləyə bilməyəcəklər. Və o suyu içənləri və suyun özünü görəcəklər, onun sərinliyin, onun qoyduğu təsirləri duyacaqlar, amma özləri ondan istifadə eləyə bilməyəcəklər. Zülmət yəni bu. Və ahirət əzabının bütün növlərinin hamısı o ahirətin zülmətinin içərisindədir. Ona görə Həzrət İmam Baqir əleyhissalam bir kəlmə deməklə bütün o əzab formalarının hamısını cəm eləyib, toplayıb onun içərisində. Əz-zulmu fid-dünya, əz-zulmatu, huvəz-zulmatu fil-axirət. Dünyada olan zülm, ahirətdə olan zülmət deməkdir. Yəni, dünyadakı zülm bərabər də ahirətdəki zülmat və qaranlığa. Və başqa bir rivayətdə Həzrəti Rəsulullah sallallahu aleyhi və aleyhi və səlləm buyurur ki, əfsəlul cihadi mən əsbəhə və la yəhummi bi zulmi əhədin. Cihad İslamda nə dərəcədə faydalıdır, nə dərəcədə əsaslıdır və nə qədər əhəmiyyəti var. Firuiddindən biridir, İslamın möhkəmlənməsinin səbəbidir, əsasıdır. Kafirləri məyus eləyən bir dənə əməldir. Nə qədər savablar var Qur'an ayəsində. Cihaddan ötürü, cihadı ya eləyən şəhiddir, Allah onu deyir ki, vəla təqolu limən yüktəli fisəbilillah, əmvat bəl əhyaun, belə səsizü kəsün, Allah yolunda ölənə ölü demün, o kəlməni işlətmün cihad eləyənin barəsində, yəni cihad eləyənin barəsində ölüb kəlməsini işlətmün. Bax, cihadın bu qədər əhəmiyyəti var ki, onun o cihadda ölənə Allah deyir, ölü demün. Əleyhissalam deyir ki, İnnəl cihada babun min əvvabil cənnə fətəhəhullahu li xassəti uliyayı. Beş qapılarından biridir cihad. Allah Taala onu xüsusi dostlarını açıb. Allahın dostları çoxdur. Amma o dostların içərisində ən xüsuslarını ayırıbdır Allah Taala bu cihadı, bu qapını. Bəs Həzrət Rəsulullah da deyir ki, bu cihadların içərisində ki, istər döyüş olsun, istər başqa əməli cihadlar, ondan nəfsinə mübarizə, ondan sonra əxlaqi cihadlar olsun. Bunların hamısının ən içərisində ən fəzilətlisi, mən əsbəhə və la yəhummu bi zulmi əhədin. O adam ki, həyatın keçirdir, günün keçirdir, yəni bir gün keçirdib, o gün ərzində də heç kimə əslən bir dənə
zülmün belə ahəngi bundan toxunmayıb. Yəni zülmün havası belə bunun tərəfindən o tərəfə dəyməyib. Bir var, sən gedib ona zülm eləməyib heç, hətta zülmün belə havası, nəsimi də belə bunun tərəfindən kimsiyə toxunmayıb. Həzrət buyurur ki, ən böyük fəzilətli nədir? Cihaddır. Ondan sonra zülmün dünyadakı təsirlərindən Həzrət buyurur, Həzrət Rəsulullah sallallahu aleyhi və aleyhi və səlləm deyir, İyyakum və zülmə, zülmdən uzaq olun, məbada zülm eləyəsiniz. Nəyə belə də, heç vaxt zülmə yaxınlaşmayın. Niyə? Fə innahu yuxribu buyutəkum, zülm sizin evlərinizi xaraba qoyar. Dünyada olan təsirlərindən də biri budur ki, zülüm evlərinizi xaraba qoyar. Həzrət Rəsulullahdan bir dənə də hədis varımızdır. Hətta yazır ki, Əl-mülkü yəbqa ələl-kufr və ləm yəbqa ələz-zülüm. Mülk, malikiyyət, padişahlıq ya var dövlət, bir necə deyərlər, dünya əmtəəsi, bunlar küfr üstündə dayanar. Yəni bir dənə adam kafir olar. Və bu şeylərə də malik olar və mülkiyyəti olar, padişahlığı olar və davam edir. Amma zülmün üstündə malikiyyət, padişahlıq, ondan hökmranlıq, var dövlət davam edə bilməz. Uzun da çəksə, ondan sonra bizim nəzərimizdə davam edici də olsa, əslində bir gün o məhv olacaq. Niyə üçün Allah Teala Quran-ı Kərimdə deyir ki, وَلَا تَحْسَبَنَّ الَّذِينَ زَلَمُوا اَنَّمَا Numlu ləhum xeyrun ləhum. O zalimlar hesab eləməsinlər ki, biz onlara möhlət vermişik, bu möhlət onların xeyrinədir. İnnama numlu ləhum liyəzdadu ismən. Biz onlara möhlət vermişik, günahların biraz da artırsınlar. Bir dəfədən həll eləyəcək onların işin. Bir dəfədə məhv eləyəcək onların işin. Necə ki, məsələn, Firon uzandı, gəldi bir an içərisində suyun içində qərq oldu. Dünyanın hamısına həyat verən və cəəllə kullə şeyin minəl mua'i həyyin Allah Quranda deyir. Sudan hər bir şeyə həyat vermişik. Həmin hər şeyin həyatının səbəbi olan su Fironun ölümünün səbəbi oldu. Allah Nəmrudu bir cürə məhv elədi. Boşladı, buraxdı, gəldi. Bir dəfə də məhv elədi, getdi. Onun kimi və bütün Qarunun şəddadı hamısı bu cürə bu formada. O möhlət vermək. Büyüm, əgər kimsə görürsə, bir nəfər zülm eləyir, Allaha bədbin olmasın, niyə Allah bunun qolunu əlini açıb? Allah bilir və vaxtında da işin görəcək. Səlasu xisalim mən kun nəfi, yəstəkmülü xisal əl-iman. Həzrət Rəsulullah buyuruyor ki, üç dənə xasiyyət var kimdə olsa, imanını kamilləşdiribdir. Onlardan biri, izarə ziyələm yədxuluhu rizahu fi batilin. O adam ki, nədir? Rahat halda ola, sevinc halında ola, onun sevinci aparıb onu batilə salmaya və izə qəzəbə ləm yuxrucuhu qəzəbuhu minəl həq, o qəzəblənəndə də qəzəbi onu haqdan çıxartmaya və izə qədərə ləm yətəatə maləysə ləhu, o vaxtdakı qüdrətə çatdı, qüdrətə də çatanda nədir? Haqqı olmayan şeyi öz ixtiyarına gətirməyə. Yəni, qüdrətə də çatanda, qadir də olanda, imkanı da olanda heç kimə zülm eləməyə. Allah Teala bizi bəyəndiyi bəndələrdən qərar versin. Vəssalamu aleykum və rəhmətullah və bərəkatuhu.